Salam, sabahınız xeyir olsun. Kanalıma hoş gəlmişsiniz. Bu sıxıcı, evdə qal, karantinli günlərdən hamınızı salamlayıram. Günümüz başlayır, görək günümüzə nələr gətirəcək. Sizinlə kələm salatı hazırlayacağım. Bilirsiniz ki, bu virus bu günlərdə çölə çıxmaq çox da olmur. Evdə olan şeylərdən hazırlayacağım. Yəni, uşaqlara yeməyin yanına rahat olsun, salat növü olsun deyə. Evdə məndə belə kələm idi, kök, pomidor, xiyar. Yəni, tez rahat hazırlanan bir şey hazırlayacağım. Sizinlə də bölüşmək istədim. Sizə də bir fikir olar. Kələmi nazik, uzun-uzun, nazik-nazik çalışacağım. Doğruyum uzun-uzun. Görüşə bilmirəm əvvəlki kimi. Çünki çox da bütün gün evdəyik. Görülən işlərdə həmişəki işlərdir. Ona görə videolarım çox da uzun olur.
Olmuyor ama çalışacağım ki geç olmasa gün aşırı da olsa video paylaşayım. İndi belə vitaminli şeyler yemək daha xeyirdir. Həm bədənimizin immuniteti qalxar. Həm də vitaminli şeyler. İndi məsələn kələmin vaxtıdır. Xiyar, pomidor çıxıb artıq. Baxın belə nazik uzun doğrayıram kələmləri. Mən kələm, kök, xiyar, pomidor əlavə edəcəm. Sizdə evdə duzlu xiyar varsa duzlu xiyar. Sonra cəfəri varsa cəfəri. Evdə nə varsa əlavə edə bilərsiniz içərisində. Amma belə də çox dadlı olur. Kələmləri baxın belə nazik-nazik doğradım. Böyük qaba əlavə edədim. Xiyarları doğrayacağam nazik uzun şəkildə. Biber de vurabilirsiniz, əlavə edə bilərsiniz içərisinə. Pomidor doğrayacağım üzərinə, pomidorun sulu hissələrini əlavə eləməyəcəm. Baxın, bu hissələrini çıxardıram. Pomidorlar nazik uzun uzun doğrayıram. Kökünlə qabığını soymuşam, xırda-xırda nazik-nazik doğrayıram. Baxın belə hazırladım. Üzərinə çox az bir yemək qaşığı qədər simitan əlavə edəcəm. Eləməyə də bilərsiniz. Duru yağ əlavə edəcəm. Limon da əlavə eləmək olar. Mən simitan əlavə elədiyimə görə limon əlavə eləməyəcəm. Sadəcə duru yağ, bir də simitan əlavə elədim. Yəni simitan əlavə eləmişsə ki, duru yağla limon əlavə edin. Tuzunu səpirəm. Karıştırıram. Kızartma yemeklerin yanında çok çok dadlı, müteşem. Yani az ərzağına tez hazırlanan salat. Simitan da biraz dad verir ona. Xüsusi biraz dad verir. Mayonez de katabilirsiniz. Limon, duru yağ, mayonez, simitan nə istəsəz əlavə edə bilərsiniz. Artıq salatımız hazır. Salam hamınızı kanalında təkrardan xoş gördüm. Dünən biraz çəkmişdim, səhər açmışdım, səhər süfrəsi hazırlamışdım. Çünki bütün günlük videolar istədiyim qədər olmur deyə hər gün video paylaşmıram artıq. Çünki çölə bayıra çıxa bilmirik, alış-veriş edə bilmirik, gəzə bilmirik. Ona görə də videolarım çox qısa olur deyə çalışıram ki, 2 günlük, 3 günlük videoları yığıb sizinlə bölüşüm. Bugün də belə, baxın, yağışlı, çiskin havalı bir günə ayıldıq. Demək olar, yenə küçələrdə heç kəs yoxdur, evdə qal rejimindəyik hamımız. Bugün indi artıq saat 11-dir. İndi gün orta yeməyi hazırlayacağım. Bugün gün orta yeməyinə toyuqlu sup hazırlayacağım. İndi o toyuqlu supu da sizinlə bölüşəcəm. Mən necə hazırlayıram? Hər kəsin öz hazırlama qaydası var.
Mən necə hazırlayıram? Düzdür, magazin toyuğundan hazırlayacağım. Həmişə kət toyuğundan hazırlayırdım. Da uşaq evdə qal rejiminə keçəndən sonra çox da magazinləri gəzə bilmirik, çox da çıxa bilmirik. Ona görə broiler toyuğundan hazırlayacağım, magazin toyuğundan hazırlayacağım. Mən necə hazırlayıram? Onu sizinlə bölüşəcəm. İnşallah sizə də bir fikir vermiş olaram, maraqlı olar sizə də. Görək başlasın günümüz, görək bugün bizə nələr gətirəcək. İndi sizinlə toyuq supu hazırlayacağım. Yəni toyuq supu kət çolpasından olanda, kət toyuğundan olanda hamımız bilirik ki, doğruyuruq, qaynadırıq, suyunu kəpini alırıq, başlayıb pişirmək. Amma mən bu səfər toyuğun sinə ətindən hazırlayacağım, evdə olan şeylərdən hazırlayacağım ki, yəni çölə çox da çıxmayaq deyə. Sinə ətini xırda-xırda kubik-kubik doğruyuram. Dəri hissəsi oldu, belə çıxardıram. Əlavə edirəm qazan çayın içərisinə. Üzərindən bir stəkana yaxın su dökəcəm, qoyacam, bir az qaynasın. Kəpi çıxandan sonra o həmin suyu boşaldıb atacam, o suyu saxlamayacam, sadəcə toyuqları götürəcəm. Baxın, çox az miqdarda su dökmüşəm, qoyuram, toyuq bir az qaynayacaq, kəpi çıxacaq. Yəni, çünki bu kənd toyuğu deyil deyə, məsələn, bunun suyunu istifadə eləmirəm yəni. Bir az kəpi çıxsın, ondan sonra başlayacam soğanla toyuq qeşən qovuracam. Burada bir baş soğan, kök, balaca bir kök, bir kartofdur. Bu da qaynamış toyuqdur, suyunu süzdüm. İndi pomidoru da doğrayacağım. İlk əvvəl soğanı qovuracağım, sonra kökü, sonra kartofu əlavə edəcəm üzərinə, sonra toyuğu. İndi başlayıram hazırlamağa. Qazanımın içərisində kərəyağı əlavə eləmişəm. Üzərinə ilk əvvəl doğradığım soğanları əlavə edirəm. Yağ da yaxşı-yaxşı qovuracağım. Soğan biraz rəngini dəyişdi, qızıl rəngi aldı. Üzərinə köklə kartof əlavə edirəm. Bunları da biraz qovururam. Üzərinə toyuqları da əlavə edirəm. Azca da sarı kök əlavə edəcəm, bir də pomidor əlavə edəcəm. Əvvəl sarı kök əlavə edirəm. Yarı çay qaşığı qədər. Bir də bir ədəd pomidorun qabığını soymuşam, belə göstərim. Qabığını soymuşam, xırda-xırda qovramışam, onu da əlavə edirəm içərisinə. Pomidoru tam suyunu salacaq, biraz qovrulacaq. Sonra vərməşilin, alçasının bir də suyunu əlavə edəcəm, tuzunu da. Biraz indi tuz da səpirəm. Üzərinə bir az vərməşil əlavə edirəm. Çox da qatı olsun istəmirəm. Sub-sub kimi olsun istəyirəm. Haradasa 2-3 yemək qaşığı qədər vərməşil əlavə elədim. Xırda nazik vərməşil əlavə edirəm. Soyunu əlavə edirəm. Thank you.
İçerisine de alça da alabileceğim. Bakın böyle kuru alça. Karıştırırım. Koyuram kaynamağa. İsterseniz göğerti de alav edebilirsiniz. Ben de uşaqlar göğerti sevmir diye alav edemeyeceğim. Yani kuru nana da alav edemiyorlar. Yaş nana da ne isterseniz alav edebilirsiniz. Çok çok tadlı, lezzetli bir sup alınır. Bu uşaqlar da evde kalmaqdan demek olar ki bilmirlər. Neyin əsrlər uşaqlar bütün psixologiyası pozulur. Ev şəraitində oturmaqdan bütün gün televizor, telefon bilmirəm sizdə necədir. Ya şəkil çəkirlər, ya televizora baxırlar, ya telefondan oynayırlar. Bu da Xədicənin bu koronavirusla bağlı düşüncələridir. Onu çəkib özü. Dünya belə maska taxıb, insanlar hamısı maska taxıb, hər tərəfdə viruslar var. Bu da Xədicəmin koronavirusla əlaqəli düşüncələridir. Sizinlə də bölmək istədim. Düz online dərs sisteminə keçiblər, amma nə qədər də olmasa çox-çox darıxdırıcıdır. O işə getdiyimiz günlər üçün, məktəbə getdiyimiz günlər üçün çox darıxırlar. Uşaqlar da, elə biz özümüz də.